Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizlər yenidən xoş gəldik. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Gəncəmola yaxın bir ərazidə obyekt yeri satılır. İndi mən obyekt yeri haqqında sizə təxminən 20 saniyədən sonra məlumat verəcəm. Hal-hazırda bax bu istiqamət Gəncəmoldan gələn yoldur. Bura Ətdarlar küçəsidir, 4 yoldur. Təxminən 200 metrlikdən deməli sonra Gəncə qalasıdır. Yenə göstərirəm bu zonanın. Bax bu 4 yoldan təxminən 20 metr məsafədə sənədi çıxarışı olan obyekt yeri satılır. Qiyməti 22 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Yenidən bax bu obyekt yerini sizə göstərirəm. Sənədi çıxarışdır, yəni asan xidmətdə alıq-satqıya gedən sənəddir. Ancaq pafaktı böyükdür. Bura həmin obyekt yerinin navesidir, yəni navesinin alt hissəsidir. Uzun müddət arendada olub. Bax, təmirlidir gördüyünüz kimi. Sənəddə dediyim kimi 15.4-dür, ancaq pafaktı çoxdur. Qiymətin 22 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Bax, harada yerləşməni sizə göstərdim. Yəni, mən sizə gəlib baxmaq mümkündür, ancaq qiymətinlə bağlı xahiş edirəm, imkan olsa mən əlaqə saxlayayım. Qiymətinlə bağlı məndə sürprizlər ola bilsin ki, olsun. Bax, yenidən deməli, həmin 4 yolu sizə göstərirəm. Bura obyektin özüdür. Qiyməti 22 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bax belə, sizlərə uğurlar.